Ne sen Ne sen Ne sen Ya sen Ya sen Bismillahirrahmanirrahim Merhametli ve bağışlayan Allah'ın adıyla. Bugün biz İmam Sen el-Esam'ın -in inkılabının 4. şehidindən, yani Qays ibn Müsahherdan bəsləmə istəyirik. Bəzi tarixçilər onun adını Qays ibn Musəhirdə qeyd eləyiblər. Eee onun nəsebi əsli bu cürdü ki, Qays ibn Musəhər ibn Xalid ibn Cündəb ibn Munqiz ibn Əmir ibn Qays və bu sırayla gəlir e, Xuzeymə Əsədi Sevdayəyə qədər ki, onun ulu babasıdır, nəsil gedib çıxır. Sevdayi e, qəbələsi Seydavi qəbiləsi bəni Əsəd qəbiləsinin bir qolu idi. Qaysib ibn Müsahhərə onun ulu babalarından birinin adı Nəkre olduğuna görə Qaysib ibn Müsahhər Nəkre də demişlər. Atası Qays Qaysın atası Müsahhər ibn Xalid Həzrət Peyğəmbərimizin sahabelərindən olmuşdur. Fani Əsəd qəbiləsi ilə olduğu üçün Həbb ibn Məzahir və Müslim ibn Əvseci ilə ə, qan qohumu idi və ə, öz dövrünün belə deyə tanınmış və möhtəram şəxslərindən və Kufənin hörmətli insanlarından sayılırdı. Baxmayaraq ki, yaşca gənc idi, amma ə, xüsusi bir istedadı ilə, cəmiyyətdə qazandığı hörməti ilə, şücaəti ilə fəal, fəal və tədbirli olması və uzaq görən olması ilə seçilirdi. Qeyd eləyək ki, Şeyx Tusi onu İmam Seyn Əli səmmın yaxın dostlarından və silahdaşlarından biri hesab eləyir. Biz tarixə baxdığımız zaman görürük ki, Kufədə İmam Seyn Əli səmmın inqilabına hazırlıq gedir və Kufə Əhl-beyt tərəfdarları Süleyman ibn Sürət Xuzayinin evinə toplaşdılar və belə qərarə gəldilər ki, İmam Seyyid Əsəmə inqilab üçün Kufəyə dəvət eləsinlər və ona artıq məktublar yazmağa başlayırlar. İlk məktub İmam Seyyid Əsəmə Ramazan ayının 10-nda gəlir və bunu 2 nəfər Abdullah ibn Səbah Əhmədani, Abdullah ibn Valteyi tərəfindən Kufəəllər göndərir bir dəstə Kufəəllərin adından. 2 e, gün sonra isə e, 150 məktubla Qeyse ibn Müsahər, Əbdürrahman ibn Abdullah Ər-Hərbi, Ümarət e, ibn Übeyd Səluli və yaxud ona Əmmarə ibn Übeyd Səlulü de deyirlər, 3 e, nəfər bir yerdə gəlirlər, İmam Sənəsa ma Kufəllərin məktubunu yetirirlər. Deməli Qeyz Kufəllərin qəsidə olur. İmam Hüseyn əleyhissəlam məktub gətirir və məktubda İmam Hüseyn əleyhissəlamı dəvət eləyirlər və onu dəstəklədiklərini, Muaviya və onun ailəsinə isə isə bu haqqın, yəni hakimiyyət haqqının layiq olmadığını bildirirlər və Kufəllərin sona qədər peyğəmbər övladını dəstəkləyəcəyini qeyd edirlər. Qeyd eləyək edir ki, İmam Hüseyn əleyhissəlam da Kufəllərə məktub yazır və e, Qaysin vasitəsiylə e, və Müslim ibn Əqlin vasitəsiylə e, onu Kufəlilərə göndərir. Belə ki, e, Müslim ibn Əql İmam Hüseynə (əleyhissaləm) üçün nümayəndə kimi Kufəyə göndəriləndə Qays ibn Müsahər də onun yanında olur. Əvvəl gəldilər Mədinəyə, e, çünki Müslim ibn Əql öz e, yoldaşları ilə, qohumları ilə e, vidalaşmalı idi və tarixçilər qeyd eləyir ki, qeyd ki, Kufəlilərlə bir yerdə, yəni Umarət ibn Ubayd ilə və Əbdürrəhman ibn Abdullah ilə birlikə gə, gəlmişdi Kufədən. E, bu səfərdə də, yəni qayıdan ikən Kufəyə onlar da, yəni e, müsülmən birlikə idilər ki, yolda bunlar 2 nəfər də bələdçi götürülər Mədinədən, amma o 2 bələdçi dünyasını dəyişir susuzluğun və e, əziyyətin nəticəsində. Beləliklə e, səfər yoldaşı olur Qays ibn Müsahər Müslümanın əqillə və gəlirlər Kufəyə Müslim Muxtarın evinə yerləşir bilirsiz ki Müslümanın həyatından bəhs edəndə bu barədə qeyd elədik o isə gedir öz qəbiləsinə Bəni Əsəd qəbiləsinə və İmam Hüseyn əleyhissaləm üçün güc toplamağa başlayır və Onun ki həm qohumu idi, həmçinin o qəbilədən idi, Həbib ibn Məzahirə də çatdırır ki, İmam Hüseyn əs-səmmun nümayəndəsi Əmsoğlu Müslim ibn Əqil Kufəyə gəlibdi. Və cemaət artıq Müslimə bəyət eləməyə başlayır. Belə ki, onların sayı 18.000-ə yetişir. Müslim məktub yazır. Məktub yazır İmam Hüseynə əs-səmmə ki, Yubamma gəl və artıq 18000 insan Mənnələ bəyət eliyib. Həmin məktubu Qeys ibn Müsəhər vasitəsilə İmam Hüseynə əs-səmmə göndərir. Və bu səfərdə də Qeysə kömək edən isə Abis ibn Əbi Şəbib olur ki, onunla yol yoldaşı olur. Bəzi mənbələr qeyd edir ki, Şohzeb ibn Abdullah Həmdani də bu səfərdə ə Qaysə köməkləyir və onunla yol yoldaşı olur. Deməli biz ə, bura qədər bildik ki, Kufəlilər İmam Hüseynə salam məktub yazanda ikinci ə, göndərdiyi nümayəndə Qays ibn Müsəhər idi. Ə, sonradan İmam Hüseynə salam məktub yazır Kufəlilərə. İmam Hüseynin qasidi olur Qays ibn Müsəhər və yenidən Kufəyə gələndə cəmaət bəyət eləyəndə Müslim ibn Əqilə Müslim ibn Əqlin məktubunun qasid olur Qaysr və Müsahər İmam Seyyid Əsəma gətirib məktubu çatdırır. İmam Seyyid Əsəma gətirib məktubu çatdırır və İmam da ona cavab olaraq, yəni Müslim ibn Əqilə cavab olaraq ki, məktubun mənə yetişdi, mən artıq hazırlaşıram bu məhdubu oxuyandan sonra yola düşməyə bu təbirdə olan məktubu yazır və Qaysə verir və Qeysi yola salır. Tarixçilər Qeysin ə, İmam Sene hesabın Qeysi göndərdiyi məntəqəni qeyd ediblər edib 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 ki, Bəyza məntəqəsi idi və ya xod Batur Ramə adlı bir məntəqədən yola saldı. Lakin ə, İbn Ziyad Hüseynə bin Numeir adında bir şəxsi ki, Təmim qəbiləsindən idi, onu mühafizə xidmətinin başçısı təyin elmişdi və ona göstəriş vermişdi ki, hansısa bir şübhəli şəxs olsa, onu həbs edib mənə gətirərsən və o da Qadisiyə məntəqəsində qeysi ələ keçirir. İmam Hüseynə əs-səmmün göndərdiyi nümayəndəli ələ keçirir və gətirir İbni Ziyada təhvil verir. İbn Ziyada e, təhvil veriləcəyini e, bilən e, Qeysi bin Musəhher e, İmamın məktubun e, cırır və başlayır e, onun itibatması üçün ondan bir qədər hissəni hətta e, tarixçilər qeyd edir ki, yeməyə başlayır ki, qoy məktub təmiz içsin. Sonradan onun parçalarını da birləşdirib oxuya bilməsinlər. İbn Ziyad e, yanına gələndə Onla soruşursan kimsən, deyir ki, mən Qeysebə müsəhəhrəm. Əl-Əl-İslam və onun ə, oğlunun tərəfdarıyam. Soruşur ki, niyə məktubu məhv eləmsən? Deyir ki, istəmirdim ki, o məktubda yazılanlardan xəbər tutasan. Deyir ki, o məktub kimdən yazılmışdı, e, hardan göndərilmişdi, kim tərəfindən idi, kimlərə? Deyir ki, İmam Hüseynin tərəfindən idi, Hüseyn ibnə Əli tərəfindən idi, e, Kufənin bəzi böyüklərinə. Amma mən e, onların adlarını deməyəcəm sənə, yəni onların adlarını bilmirəm. E, onda deyir, sənə 3 dənə yol qoyuram, ya e, onların adlarını mənə deməlisən o qabilə başçılarının adlarını mənə deməsən ki, İmam Hüseyn onlara məktub yazıb, e, yəni İbn Ziyad istəyirdi ki, onları da tutsun. Ya e, çıxmalısan Qəsrə və Hüseyni belə Əliyə e, onun e, atası və qardaşına lənət oxumalsan, üçüncü yol budur ki, əgər bu işi görməsən, sən öldürüləcəksən. E, deyir ki, mən onda Qəsrə çıxıb onları lənətliyərəm bu yolu seçirəm ki məni öldürmə və ə, onların adını da dem deməyəcəm. Belə ki İbn Ziyad ə, onda ona icazə verir, o da çıxır qəsri cəmaət toplaşır Kufəlilərin önündə ə, deyir yaxşı bir fürsətdir ki elə mən ə, orada İmam Hüseynə səamı təbliğat eləyim. Belə ki ə, deyir ki ay cəmaət mən Hüseyn ibn Əli Allahım ən sevimli bəndəsi tərəfindən e, sizə göndərilmiş qasidəm. Mən ondan e, ayrılmışam və o sizə məktub göndərirdi e, ki, onu dəstəkləyəsiz. E, başlayır onun atası e, Əli Əsəmin fəzilətlərlə danışmağa, qardaşı İmam Həsən Əli Əsəmin əksinə e, Muaviye, Yezid və İbn Ziyadın ata və özlərini lənətləyir. Və görürlər ki, onun minbərdə qəsd-i əksinə bəni Ümeyyani belə deyək, gözdən salmaqdır. Göstəriş verir ki, onu qəsrin üstündən elə əl-qolunu bağlayıb atsınlar. İbn Ziyad göstəriş verir və onun əl-qolunu bağlayırlar və hündür bir yerdən qəsrin hündür bir yerindən onu damından aşağı atırlar və sümükləri sınır, bədəni parça-parça olur. Bəzi tarixçilər qeyd eləyir ki, Əbdülməlik ibn Ümeyr Ləxmi tərəfindən də gəldi, başı bədənindən ayrıldı və başı da kəsildi. Düzdür, Qays ibn Müsahər Kərbəlada şəhid olmayıb. İmam Hüseyn əs-səmmə yandı şəhid olmayıb, amma fəzilət baxımından, e, ləyaqət və mənəvi dərəcə baxımından e, elə onlardan fərqlənmir ki, e, canını İmam Hüseyn əs-səmmə yolunda fəda elədi. Qaysib ibn Musəhər İmam Hüseyn əs-səmmə məktub yazıb onu əvvəl Kufəyə dəvət edənlərdən idi. Sonradan elə o dəvət məktublarını aparan bir nümayəndə oldu. E, yəni sonuna qədər İmam Hüseyn əli əs-səmmə e, sədaqətlə ə müdafi elədi. Həqiqətən o qufəlilərdən olmadı ki, onu dəvət edib sonra öldürdülər. Əksinə canını bu yolda fəda elədi. İmam Hüseyn əleyhissalam isə yola düşürdü. Bilirsiniz Qufəyə gəlirdi. Yolda onun şəhadət xəbərini aldı Azib və yaxud Uzeyb əl-Həcanat məntəqəsi məntəqəsinə yetişəndə İmam Hüseyn əleyhissalam Ə e, Mücəmmə İbn Abdullah tərəfindən onun e, şahadət xəbərini aldı. Belə ki bəzi tarixçilər deyir ki, 4 dənə Kufəlilə İmam Hüseynlə sam qarşılaşdı və onlardan Qeys ibn Müsahər haqqında soruşdu. Onlar dedilər ki, Hüseyn ibn Təmim onu həbs eləyərək İbn Ziyadın yanına göndərdi. İbn Ziyad da e, qəsrə çıxaraq e, sizə və atanıza e, lənət deməyə tapşırdı. O da e, onu aldadaraq e, razılaşdı və əksinə e, çıxıb sizin e, sizə və atanıza e, Allahın salam və salavatını göndərdi. Əksinə e, İbn Ziyad və onun atasını lənətli e, axırda və e, onu sarayın damından aşağı atıb şəhid elədilər. Ə İmam Sənəsam onun şəhadət xəbərini eşitdi və göz yaşlarını saxlaya bilmədi, ağladı Ə, və Quran-Kərimin bu ayəsini, Əhsab surəsinin 23-cü ayəsini oxudu ki, möminlərin içərisində Allah'a etdikləri əhdə sadiq qalan kişilər də vardır. Onlardan bəziləri əhdini yerinə yetirmiş, yəni şəhid olmuş, bəziləri isə şəhid olmağı gözləyir. Onlar verdikləri sözü əsla dəyişməzlər və duy elədi dedi ya rəbb el-aləmin allahım bizi və ardıcıllarımızı öz cənnətinlə mükafatlandır. Bizə cənnətində gözəl mənzillər ayır. Bizi rəhmətin qərar tutduğu yerdə bir araya topla. Yəni ə, o kəslər ki bizi sevirlər onlarla bizi bir yerə topla. Sən hər şeyə qadirsən. Yəni biz görürük ki İmam Hüseyn əsəmon şahid xəbərini eşidəndə çox təəssüflənir, kədərlənir və hətta ağlayır. Bu elə Qeysebin müsəhərrə imamseynə sam tərəfindən verilən böyük bir mükafatdır. Qeysebin müsəhərrin adı həmçinin müqəddəs ziyarətnamələrdə də, yəni Nahiyə və Rəcəbiyyə ziyarətnamələrində də çəkilib və Kərbəla şəhidlərinə salam göndərilən halda Qeysebin müsəhərrə də salam göndərilir. Allahan verəy öz Allahlığına xatir bu dünyada İmam Sənə Əsəm'in o fədakər şəhidlərinin ziyarətindən, axirətdə şəfaətlərindən bizləri nəsibsiz eləməsin. Vəs salamun aleykum və rahmetullah və bərəkət.